Salam hörmətli izləyicilər, yeni bir mənzil çəkib təqdim edirəm. Xırdalanda yerləşir, Köhnə Bazarın qarşısında Kristal Abşeron yaşayış kompleksində. Orijinal 3 otaqlı yer çəkən mənzildir. Bura mənzilin giriş qapısıdır. Girişdən sağ tərəfdə mənzilin sanitar qovşağı yerləşir. Qanuni 3 otaqlı yer çəkən mənzildir. Yerləşir 12 mərtəbə yeni tikilmiş binanın ikinci mərtəbəsində. Ümumi sahəsi 83,5 kvadrat metrdir. Bura mənzilin mətbəxidir. Mətbəxin qarşısında açıq balkonu var. Tam yaşayışlı binada yerləşir. Qaz, su, işıq fasiləsizdir. İki işlək lifti var. Yeraltı maşın qarajı, geniş həyət yanı sahəsi mövcuddur. Bura mənzilin qonaq otağıdır. Döşəməsi bambuq parketdir. Burada mənzilin hamam otağı yerləşir. Bura mənzilin yataq otağıdır. Burada mənzilin ikinci yataq otağı yerləşir. Bu yataq otağının da qarşısında açıq balkonu var. Mənzilin ümumiyyətlə iki balkonu var. Sənədi qupçadır, qiymət açıqlama bölməsində qeyd ediləcək. Ətraflı məlumat əldə etmək istəsəz qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bu günlük bu qədər. Sağ olun.